Zakir bəyin əlbəttə ki, bu acısını yaşadıqlarını biz heç bir şəkildə sözlə ifadə edə bilməyəcəyik. Heç bir mənəvi cəhətdən dəstək olmaq cəhdimizdə tamamilə insanın yaşantılarını onun yaddaşından silə bilməyəcək, onunla bərabər yaşayacaq. Amma bayaq dediyim kimi hər birimizin üzərinə eləyə biləcəyimiz kiçik bir iş var ki, onunla çox şeyləri dəyişə bilərik. Səfərbər olmalıyıq bu mənada. Biz millət olaraq hər zaman öz xasiyyətimizi tarixi bir hadisələrdə hər zaman göstərmişik. Millətin xarakteri situasiyalarda bilinir və bu situasiyalarda biz çox şeyləri belə ən dövrün, yeni dövrün tarixində də biz bunları sübut eləmişik. Mən hesab edirəm, bu məsələdə də alın açıq çıxacağıq bir xalq olaraq, bir millət olaraq. Qazilərimizin rehabilitasiyasını deyək, normal həyata qayıdışı prosesimi deyək, sonraki fəaliyyətində hər birimiz gücümüz çatan sahədə bir işlər görsək, biz onları yaşatmış olacaq. Yaşat fondun elə məqsədi budur ki, qazilərimizi yaşatsın. Bizim hər birimiz də bu fondda təkcə maddi cəhətdən iştirak eləməkdən getmir, mənəvi cəhətdən bu prosesdə iştirak eləyə bilərik. Gücümüz çatan tribunadan, gücümüz çatan məqamdan onların səsini çatdıra bilərik. Onların xırda hansı bir problemin həllində iştirak eləyə bilərik. Və yaxud elə sadəcə oturub söhbət edə bilərik, təəssüratlarını işləyə bilərik. Onların da bir söhbətə ehtiyacı var. Mən çox istəyərdim ki, indi onlayn dərslər davam edir orta məktəblərdə. Orta məktəblərdə dərs günlərinin birində bir saatlıq elə qələbə, zəfər dərsi olsun. Və bu zəfər dərsini onlar ümumi şüarlarla öyrənməsinlər. Bax, bizim qazilərimizlə söhbət, video konferans şəklində. Pandemiyanı yekun vurarıq, bitirərik, əlbəttə görüşlər təşkil edirik. Amma elə hər kənd öz qazisi ilə o kənd məktəbində video konferans edə bilərsə, bir dərs günü həftədə görün nə qədər böyük fayda olar. Həm uşaqlar bu qəhrəmanlıq dastanını, ömür yolunu eşidər, həm də onun bir danışmaq bayaq dediyimiz kimi tribunasına ehtiyacı var. Niyə ayırmayaq bir dərs saatımızı bura? Niyə universitetlərimizdə belə, başqa digər konferanslarda belə niyə biz bu bir zəfər saatı eləməyək? Mən hesab edirəm, ümumiyyətlə, 2021-ci ilin sentyabrındakı yeni tədris ilə başlayacaq. Ümumiyyətlə, dərs cədvərində elə zəfər dərsi ayrıca bir fən kimi salınmalıdır. Və ora nə dərslik lazımdır, nə başqa bir şey. Canlı şahidlər, qazilər danışsa elə ən böyük dərslik olar. Biz bu qələbədən, biz bu zəfərdən hələ çox dərslər almalıyıq. Görüşərik.